Quba rayon icra hakimiyyəti və səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rayon şöbəsinin birgə təşkilatçılığı ilə vətən müharibəsi zamanı şəhidlik zirvəsinə yüksəlmiş Qubalı igidlərin ailələrinə və vətən müharibəsi iştirakçılarına orden və medalların təqdim etmə mərasimi keçirildi. Mərasimdə çıxış edən rayon icra hakimiyyəti başçısının birinci müavini Tariel İbrahimov bildirdi ki, 44 günlük vətən müharibəsində əldə olunan tarixi qələbə bizim qürur mənbəyimiz və çox şərəfli tariximizdir. Bu zəfəri xalqımıza yaşadan müzəffər Ali Başkomandan və rəşadətli Azərbaycan ordusudur. Şəhid ailələri və vətən müharibəsi iştirakçıları onlara göstərilən dövlət qayğısından razılıqlarını ifadə etdilər. Daha sonra şəhidlərin valideynlərinə və döyüşçülərə orden və medallar təqdim edildi. Vətən qürur duyur hər birinizlə. Şəhid əskər Həbibə Umurad Asəfoğlu. Qürurlu bir gündür ki, bu 44 günlük müharibə nəticəsində bizi balalarımız qələbə çaldı, bizi igidlərimiz qələbə çaldı və biz həm onlarla fəxr edirik ki, və bizi Ali Başkomandan, Prezident, Cənab Prezident İlham Əliyev başda olmaqla müzəffər ordumuz bu 44 günlük müharibədə qələbə çaldı və bu yəni Azərbaycanın üzünü ağ elədi, Azərbaycan ağ günə çıxartdı, bu şəhidlərinin qanı bahasına, qazilərin canı bahasına. Bunun fəxarət hissə duyuram. Birinci növbədə yəni Azərbaycan Respublikasının vətəndaşı olduğuma görə, qalib bir xalqın, qalib bir zabiti olduğuma görə fəxarət duyuram. Bugünkü gündə 26 iyun Silahlı Qüvvələr münasibəti ilə bütün Azərbaycan xalqını təbrik edirəm. Rəhmanov Xəzan Hamil oldu. Əlindən öpür. Cəsur döyüşçü medalı ilə Allah rəhmət, Allahdan rəhmət diləyirəm. Qazilərimizə və hal-hazırda xidmətdə olan döyüşçü yoldaşlarımıza, ürəkdən təbrik edirik. Azərbaycan əskərinə can sağlığı, uzunlu ömürlər arzulayıram. 44 günlük vətən müharibəsində Qubadan 48 nəfər torpaqlarımızın azadlığı uğrunda şəhid olub, 200 nəfərə yaxın şəxs isə sağlamlığını itirib. Bundan başqa çox fərəhləndirici haldır ki, vətən müharibəsində xüsusi qəhrəmanlıqlarına görə 4 nəfər bizim həmyerlimiz, onların ikisi şəhiddir, ikisi də hazırda hərbi xidmətdədirlər. 4 nəfər Quba rayonu üzrə ən yüksək fəxr adlarından biri olan vətən müharibəsi qəhrəmanlığının fəxr adına layiq görülüblər cənab prezidentimizin sənəcanına. Yəni bu Azərbaycan tarixinin ən əlamətdar günlərindən biridir, silahlı qüvvələrimiz günüdür. Azərbaycan ordusu da, silahlı qüvvələrimiz də öz gücünü, qüdrətini 44 günlük vətən müharibəsində tarixi ədaləti bərpa edərək, öz ərazi bütövlüyünü təmin edərək bütün dünyaya nümayiş etdirdi. Qeyd edək ki, ərazilərimizin işğaldan azad olunması uğrunda aparılan hərbi əməliyyatlarda iştirak edərək igidlik və şücaət göstərmiş, vəzifə borcunu ləyaqət və vicdanla, döyüş tapşırıqlarını uğurla yerinə yetirmiş silahlı qüvvələrimizin hərbi qulluqçuları və şəhidlər Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin sərəncamları ilə müxtəlif orden və medallarla təltif olunublar.